Baxın ki, biləsiniz, bizə daha da yaxın əyləşin dünyanın 10 varlı şəhərinə birlikdə nəzər salaq. Desertin bu dəfə art qəlyanaltı təklifləri var. Uşaqdan böyüyə hamımıza maraqlı olacaq. Hamiləlikdə hər bir qadını düşündürən saç boyama problemləri. Sizin üçün peşəkar məsləhətlərini toplamışıq. Beləliklə, başladıq. Xoş gördük səni, Pərvin. Düşünürəm ki, bugün də verişimiz maraqlı olacaq, çünki söhbətimiz maraqlı alınacaq yəqin ki. Hər zaman olduğu kimi, ümumiyyətlə, bizim söhbətlərimiz maraqlı olur, verilişimizin mövzuları maraqlıdır. Çox maraqlı olur, biraz özümüzü tərifləyək. Yox, əslində özümüzü tərifləmirik. Son dövrlərdə gələn yəqin şərhlərdən, SMS-lərdən məncə biraz stimul almışıq. Baxmayaraq ki, tənqidə də açılıq, tərifə də açılıq, amma yaxşı fikirlər daha çoxdur. Əlbəttə, və bu adama yaxşı stimul verir. Bax, belə bir sual vermək istəyirəm səni, Pərvin. Qardirobunla bağlı. Sən nələri heç qardirobunda olmaz və geyinmərsən? Mən nələri geyinmərəm? Əslində, yaxşı sualda bu barədə biraz düşünmək lazımdır. Mən belə deyim, leopard desənli paltarlar mənim qardirobumda heç vaxt olmuyub. Və bundan sonra bəlkə ola bilər, bəlkə ola bilməz deyəmək. Heç vaxt deyə bir şey əslində demək istəmirəm. Amma leopard desənli formalı paltarlar olmayıb. Nəyə görə olmayıb? Çünki onu daşımaq və onu kombinləmək çox zövq tələb eləyən bir işdə çox incə bir məqamı var. Doğrudan da çox zövqlü görünə bilərsən və yaxud da həddindən artıq həmin o belə deyə, parçanı məhv eləyə bilərsən. Ayaqqabı da bəlkə istifadə eləyə bilərəm onu. Yəni ki, xırda bir detalda istifadə eləyə bilərəm, amma tamamilə leopard desənli, uzun paltar və yaxud da ki, nəsə bir əlbisə geyinmək, heç vaxt geyinməmişəm, düşünürəm geyinmərəm. Pərvin, bax, leopard desən dedin, təzəlikcə, deməli, Nurbilin Yavuzer belə gedir İnstagram adı. Fashion bloggerdir, çox bəyənirəm onu və çox zövqlü hesab edirəm. Yaxın günlərdə belə bir post paylaşmışdı ki, qadınlar iki yerə ayrılır. Leopard desəni sevənlər və leopard desəni sevməyənlər. Mən orada yazdım ki, mən onu sevməyənlərdənəm. Yəqin onda sən də sevməyənlərdənsən. Mən də sevməyənlərdənəm. Yəni, onu mən istifadə eləyə bilərəm, amma çox xırda, kiçik bir detallarda. Daha çox klassik zövq olan xanımlar deyəsən. Klassikamı sevirəm əslində, sevmirəm deyil. Amma mən nəsə həmin desən forma mənim bəlkə çox cəlb eləmir. Hələ də yaşımı onu uyğun hesab eləmirəm. Bax, məsələ də budur. Xanımlar və cənablar, xoş gördük sizi. Mən də hər birinizi salamlayıram. Bu bir saat ərzində Aytənlə bərabər maraqlı müzakirələrimiz, mövzularımız olacaq. Elə siz də bütün bunlar haqqında agah olmaq istəyirsinizsə, ekrana yaxın əyləşin, çünki biz başladıq. Bəli, deməli, biz verişə başlayarkən söhbət elədik, leopard desenindən məsələn söhbət elədik. İndi sizin də qardirobunuzda bəlkə də elə paltarlar var ki, onları heç vaxt geyinmərsiniz və yaxud da ki, heç qardirobunuza yaxın buraxmadığınız geyim növləri var. Amma mən düşünürəm ki, məncə biz sağlam olursaq, əgər özümüzü yaxşı hiss eləsə, əhvalımız da yaxşı olsa, onda məncə özümüzə yaraşdırmayacağımız heç nə olmaz. Elə buna görə də düşünürəm ki, sizə təqdim eləyəcəyimiz bu rubrika özünə məxsus xarakter daşıyır. Bəli, gəlin izləyək, baxaq görək, sağlam olmaq üçün nələr eləməliyik. Bugün də hər birinizi salamlayıram məməzlərin, yenə də Sevil xanım yanımızdadır və yəqin ki, fikirləşirsiniz ki, nəyə görə məhz bu ağaç mənim yanımdadır, niyə mən bunu saxlamışam, amma bunun da səbəbi var, səbəbini isə bizə Sevil xanım deyəcək. Salamlayıram sizi, bugün göstərəcəyimiz hərəkətlər kürək hərəkətlərdir. Bir çox xanımlarda kürək hərəkətləri çox ən böyük problemlərdən biridir, ümumiyyətlə kürək nahiyəsində qaməti düz saxlamamaq. Çox xanımlarımız demək olar ki, qamətlərini düz saxlaya bilmirlər və bunun üçün bir neçə hərəkətlərimiz var ki, onlara köməkliyə eləyəcəyik. Həmən hərəkətlər vasitəsilə artıq xanımlar düz qamətə sahib olacaqlar. Və bu hərəkətləri etmək üçün bizə ilk növbədə istənilən xanımın evində mənə elə gəlir ki, belə bir çubuq yüngül var və yaxud bundan var, bunu istifadə etmək üçün bir neçə növləri vardır. İndi mən sizə bu çubuq vasitəsilə kürək hərəkətlərinin həyata keçirməsini göstərəcəm. Və biz ilk hərəkətimiz kürək üçün başlayırıq. Bu hərəkəti çox adam zal şəraitində edir.
mən sizə bu hərəkəti ev şəraitində həyata keçirtməyi göstərəcəm. Bu hərəkətin adı deadliftdir. Professional idmançıların, ən çox powerliftorların istifadə elədiyi hərəkətdir. Demək olar, kürək əzələsi üçün ən vacib hərəkətlərdən biridir. Bu hərəkəti mən sizə sırf ev şəraitində göstərəcəm. Azərbaycanca bu hərəkətin adı yerdən dartma hərəkətidir. Və bunun üçün bizə bu gördüyünüz, əlimdə gördüyünüz çubuq lazım olacaqdır. Bu hərəkəti də biz ilk günlərdə 10, daha sonra 15, 20 sayla 3-4 yanaşma etməliyik. Və mən hərəkətin hal-hazırda düzgün şəkildə həyata keçirilməsini sizə göstərəcəm. Başlayın. Bu hərəkəti biz göstərmək üçün, düzgün şəkildə göstərmək üçün əlimizdəki çubuğu yapışırıq və bel nahiyəmizi düz tuturuq, baş yuxarı və aşağıya doğru əlimizdəki çubuğu ayaq hissəmizə yaxın, aşağıya doğru yönləndirərək oturmağa çalışırıq. Oturduq və yuxarıya doğru qalxırıq, belimizi düzəldirik. İndi isə bu hərəkəti mən sizə artıq düzgün nəfəs alıb verməklə göstərəcəm. Bu hərəkəti aşağı hissədən başlanılır. Mən sizə indi yuxarı hissədən başlanmasını göstərdim. Biz çubuğu qoyduq yerə, aşağı hissədə vəziyyəti aldıq. Gördüyünüz kimi bel nahiyə düz olmalıdır, bükülü vəziyyətdə olmaz. Baş yuxarı, nəfəsimizi içəri alırıq. Və belimizi açdıqda nəfəsi artıq aşağıdan yavaş-yavaş bayıra buraxırıq. Və bel hissəni həmişə düz saxlamaq lazımdır. Növbəti hərəkətimiz kürək üçünsə bel nahiyəsi üçün əsasən hərəkətdir. Bu hərəkətin adı Good Morning adlanır, yəni sabahınız xeyir. Və bu hərəkəti həyata keçirtmək üçün biz əlimizdəki çubuğu boyun çiyin nahiyəmizə, bu isə trapez bölgəyə qoyuruq. Ayaqlar müəyyən məsafə, çiyin məsafəsində aralır və beli düz şəkildə baş yuxarı, sinə önə yenirik. Burada bir nüansı da xatırlatmaq istəyirəm ki, burada həm bel hissə işləməklə yanaşı, bizdə ayaq hissələrdə də ayağın arxa hissəsindəki əzələ də işləyir. Bu hərəkəti də biz 15-20 say və 3-4 yanaşma etməliyik. Növbə gəlib çatdı 10 ən yaxşı. 10 ən yaxşı da biz isə hər dəfə fərqli məlumatlar topluyuruq, təqdim edirik. Bundan öncə yadımdadır ki, biz isə 10 ən kasıb ölkədən danışmışdıq, şəhərdən danışmışdıq. İndi isə 10 ən varlı şəhər haqqında məlumat verəcəyik. Əslində, siyahı ilə tanış olmamışam, amma mənim öz düşüncəmə görə bu varlı şəhərlər içərisində yəqin ki, mənim gedib görmək istədiyim yerlərdən biri olan New York da yer alır. Niyəsə mən belə düşünürəm ki, o da varlı şəhərlər sırasındadır. Tamamilə doğrudur. Tamamilə doğrudur. Bax, təxminən 3-cü yerlərdə yer alır New York və hesab olunur ki, sən demə dolların güclənməsi ilə əlaqədar New York da bahalaşır, dəfələrlə qiymətlər qalxır, hətta o qədər qiymətlər qalxır ki, 1 kiloqram çörəyin qiyməti nə az, nə çox, məhz 8.26 dollar məbləğində hesablanır. Amma dünyanın ən varlı şəhərləri sırasında liderliyi Cənubi Koreyanın paytaxtı Seul tutur. Deməli, burada ictimai xidmətlərin və geyim xərclərinin baha olması ilə seçilir. Digər yerdə isə deməli Kopenhagen tutur, Danimarkanın şəhəridir və o deməli
baxmayaraq ki, əmək haqqı kifayət qədər yüksəkdir, amma yenə də özünün bahalı şəhər olması ilə və daha çox xərclər tələb olunan şəhər olması ilə seçilir. Varlı şəhərlərdən əslində sözünü kəsirəm. Aytan, varlı şəhərlər içərisində birinciliyi əslində Seulun tutacağını heç düşünməzdim, amma birinci yerdə Seul qərarlaşıbmış. Doğrudan əslində biz tez-tez Koreya xəbərləri ilə bağlı oxuyuruq. Şimali Koreya hara, Cənubi Koreya hara və Cənubi Koreya inkişaf eləmiş ölkədir. Yəni, təbii olaraq da, yəqin ki, onun paytaxtı Seulun ən bahalı şəhərlər sırasında olması yəqin normaldır. Bəli, belə, biz ən varlı şəhərlər haqqında danışırdıq. Təbii ki, biz üçlüyüdən söhbət açdıq. Seul, Kopenhagen və New Yorkdan. Amma baxaq görə, ümumiyyətlə, bu siyahıya nələr əlavə olunur və onların varlı şəhər olması nə ilə izah olunur? İzləyək. World Ways araşdırma mərkəzi dünyanın ən varlı şəhərlərinin siyahısını açıqlayıb. Sakinlərin gəlirlərinə, sərvətlərinə əsasən tərtib olunan siyahıda Amerikanın əhalisi 8,5 milyon nəfərdən çox olan New York şəhəri 3 trilyon dollarla ilk sıradadır. Top 10-dakı digər şəhərlər isə bunlardır. İkinci yerdə London qərarlaşıb, 2,7 trilyon dollar. Üçüncü yer Tokyo, 2,5 trilyon dollar. Dördüncü yerdə San Francisco qərarlaşıb, 2,3 trilyon dollar. Pekin 2,2 trilyon dollarla 5-ci yerdə qərarlaşıb. Şanxay 2 trilyon dollar. Los Angeles 1,4 trilyon dollarla 7-ci yerdə qərarlaşır. Hong Kong 1,3 trilyon dollar. Sydney 1 trilyon dollar. Singapur isə 1 trilyon dollar ilə 10-cu yerdə qərarlaşıb.
Deməli, uşaqlıqda belə bir nağıl oxumuşdum. Hansı ki, nağılı sizə danışmaq istəyirəm, qısadır. Deməli, nağılda ata oğullarına vəsiyyət edir və deyir ki, heç vaxt yeməyi az yemədən, süfrədən qalxmayın. Eyni zamanda çox ac olmadan yemək yemeyin. Ondan əlavə də heç vaxt kifayət qədər çox yorulmadan yatağınıza uzamayın. Oğullar 3 oğul olur və bir müddət işləmirlər, atalarının pulu ilə keçinirlər. Ondan sonra isə vaxt gəlir çatır, hansı ki, onlar artıq pul qazana bilmirlər. Və atalarının vəsiyyətin yerinə yetirmək istəyəndə fikirləşirlər ki, bizi atamız məsləhət görür ki, kifayət qədər acmadan süfrəyə oturmayın. Amma biz heç nə qədər açsaq da süfrədə yeməyə heç nə yoxdur ki, oturaq onu yeyək və yaxud da ki, bizim çörəyimizi tam doymadan deyir süfrədən çəkirin. Bizim heç bir az yeməyə də çörəyimiz yoxdur. Yenə də kifayət qədər yorulmadan yatağa uzanmayın. Və sonradan 3 oğul aralarında söhbət edəndən sonra fikrə gəlirlər ki, hər hansı bir işdə çalışsınlar və pul qazansınlar. İşləyəndən sonra onlar deməli, mütləq yorulmadan yatmırlar, çünki zəhmət insanı həmişə daha çox yorur və süfrədən də tam doymadan qalxmırlar və fikirləşirlər ki, əslində ataların bizə məsləhət gördüyü atalar sözləri və yaxud da məsələlər həmişə özləri hansısa bir müdrik kəlamlara dayanır və onlara əməl etdikdən sonra əslində bizə baxanda o qədər də çətin görsənmir, daha doğrusu başa düşə bilmirik dərindən, amma onlara nəzər yetirəndən sonra görürsən ki, əslində onların dedikləri doğrudan da faydalı məsləhətlərdir. Baxanda görürsən ki, əslində doğruymuş, düzmür. Tamamilə düzdür və təsadüfi deyil biz bu söhbətləri edirik, çünki desert rubrikasına keçid almışıq və maraqlı, fərqli, dizaynlı qəlyanaltılardan danışacaq. Mənə elə gəlir ki, sən qəlyanaltıları bəzəkli-düzəkli eləyərsən, yoxsa yox? Ümumiyyətlə, mənim üçün yeməyin dizaynı dadından öncə gəlir. Yəni, ən kiçik bir şey hazırlasam belə, yəni, içərisində çox az olan, ingredient olan səhər yeməyi hazırlasam belə, onun dizaynı mütləq gözəl olmalıdır. Yəni, belə estetik şeylərə çox önəm verirəm, çox fikir verirəm. Daha iştahanı, məncə, qabardır, daha yaxşı əhval-ruhiyyə kökləyir insanı. Çünki bir düşün ki, gözəl bir süfrədə oturmuşsan, yaxşı dizayn olunan bir yemək yiyirsən və yaxud da ki, sadəcə dadı var, amma heç bir görüntüsü olmadan onu doymaq xətrinə yiyirsən. Mən doymaq xətrinə yiyənlərdən deyiləm. Aha, maraqlıdır. Bəs o, atanın oğullarını gördüyü məsləhət kimi, süfrədən doyduqdan sonra qalxırsan, yoxsa necə? Yox, mən ümumiyyətlə yəni, çox yemək yemirəm və mən çox əvvəllər doğru qidalanırdım. Son zamanlarda mənim heç vaxtım olmur ki, mən normal qidalanım. Mən səhər yeməyinə vaxt çatdıra bilmirəm. Bəzən olur ki, nahar fasiləsinə çıxmıram və gündə bir dəfə yemək yeyirəm. Bəzən özümü doymadan süfrədən qalxmağa məcbur edirəm. Çünki gündə bir dəfə yeyəndə artıq o qədər acı olursan ki, necə ki, biz bayaqdan bəri danışırıq ki, desert rubrikası biraz da bizim iştahımızı qabartdı və bayaqdan bəri acı olduğumuzdan danışırıq. Doğrudan da vaxt çatdırmıram. Amma bir dəfə oturanda süfrə istəyirsən, hər şeydən yiyəsən, bəlkə də doyursan, amma gözün doymur bundan. Amma normalda, yəni ki, belə qaça-qaç olmayan vaxtlarımda, yəni normal qidalanda, mən doymadan qalxıram və bacardığım qədər hər şeydən az-az yeməyə çalışıram. Tamamilə doğrudur. Biz yemək yeyərkən nəinki mədəmizi yaxşılaşdırmağa çalışırıq, həm də gözlərimizi oxşamağa çalışırıq. Ona görə də gəlin sizə təqdim elədiyimiz desert rubrikasını izləyək və bəzəkli-düzəkli qəlyanaltılarla bağlı süjetə baxaq.
Xanımlar var ki, ümumiyyətlə makyajsız çölə çıxmırlar. Bəziləri üçün isə makyaj o qədər də önəm daşımır. Əvvəl sirə makyajdan danışmıram. Bugün biz bəzən düzən rubrikamızda zəngin makyajdan danışacaq, bəhs eləyəcək. Zəngin makyaj deyəndə təbii ki, makyajdan, yəni kosmetik vasitələrin demək olar ki, hər birindən istifadə etmək, yəni korrektorlardan, ənlikdən, kirşandan və tonal kremlərdən və s. və ilaxır. Yəni, bütün bunların hamısından istifadə etmək. Düşünürəm ki, gündəlik makyaj üçün əlbəttə ki, zəngin makyaj əlverişli deyil, amma əlbəttə ki, zəngin makyajla hər gün səhərini açıb, yəni işə və yaxud da digər yerlərə gedən xanımlarımız da az deyil. Ümumiyyətlə, Aytən, sənin üçün makyaj nədir? Doğrudan da makyajsız çölə çıxmaya bilərsən, yəni, ola bilərmi ki, yox, sən mütləq makyaj etməlisən ki, evdən çıxasan. Məsələn, mən özümünü deyə bilərəm ki, mənim üçün makyaj etmək o qədər də yəni, önəmlidir. Yəni, makyajsız belə istənilən yerə rahat bir şəkildə gedə bilərəm, amma dodaq boyasını çox sevirəm. Yəni, üzümdə heç bir makyaj olmaya bilər, sadəcə saçım çox səliqəli olmalıdır və dodaq boyası olmalıdır. Bunlar mənə kifayət edir ki, mən özümü yaxşı hiss edeyim. Bilirsən, nə fikir vermişəm? Dodaq boyası doğrudan da üzdə çox böyük effektə malikdir. Ona görə ki, adi bir dodaq boyasını çəkməyəndə insan yorğun görsənə bilər və yaxud da ki, əksinə dodaq boyası ilə artıq üzümüzə hansısa bir təravəti verə bilərik. Olur, məndə makyajsız çıxa bilirəm, düzdür, getdiyim yer əhəmiyyətlidir, amma məsələn, çox rahat işə gələ bilirəm, hətta o dağınıq, qıvrım saçlarla belə və makyajsız halda da işə gəldiyim olub və özümü yaxşı hiss elədiyim də olub. Amma bəzən olur ki, makyajsız halımızı bütün xanımlar kimi eynəyin altında gizlədə bilirik. Yəni, bu baxımdan eynəklər köməyimizə çatan vasitələrdən biridir. Bir də düşünürəm ki, məncə xanımlar üçün əsas dərinin deməli, yaxşı olması, yəni sağlam olmasıdır. Dəri nə qədər yaxşı görsənirsə, mütləq qüsursuz dəridirsə, məncə makyaj eləməyə ehtiyac yoxdur. Amma Pərvin, son zamanlar xüsusən deməli, Instagram istifadəçisiyəm, fəal istifadəçisiyəm və görürəm ki, xanımlar baxmayaraq üz dəriləri çox qüsursuzdur, amma nə qədər ağır makyajdan istifadə edirlər və hətta bəzən məsələn makyajsız olduqları halda baxıram ki, onların dərisi çox yaxşıdır, yenə də hansısa proqramlardan istifadə edirlər şəkillərini çəkdirməklə. Məncə bu kompleksinə əlaqədardır.
Məncə həm komplekslə əlaqədardır, həm də ümumiyyətlə makyaj etdikcə və daha da çox artıq makyaj vasitələrini istifadə etdikcə insan buna öyrəşir. Düzdür. Məsələn, mən əvvəllər düşünürəm ki, tonal krem istifadə etmirdim, heç vaxt istifadə eləmirdim və tonal kremə ehtiyac belə duymurdum. Amma artıq tonal kremə istifadə etməyə keçdikdən sonra özümü tonal kremsiz təsəvvür etməməyə başladım. Halbuki mənim... Bax, tonal kremin elə doğrudan da asıllığı var. Məsələn, mən də həyatımın hansı dönəmində tonal krem istifadə edirəmsə, sonra üzündən asıllıq yaradır. Mm-hmm. İstifadə eləmirəmsə, heç yadıma düşmür nə vaxt istifadə edirəm. Mən elə ona görə də tonal kremlə istifadə etdiyim üçün, baxmayaraq ki, dərim əslində problemsiz dəridir, yəni gizlətməli, örtücü mənə ehtiyac deyil ki, tonal kremlə istifadə edirəm. Amma bəs nə istifadə edirsən? Mənə həmişə belə maraqlı gəlir. Artıq sən deyən variantda, yəni asıllıq yaradır insana mm-hmm. özündə, bir də tonlaşdırma təbii ki, daha effektli və daha gözəl görünür və insan özünü güzgü qarşısında daha gözəl görəndə sabahı bir də təkrarlamağa çalışır. Amma mən gündəlik istifadə üçün çox yüngül tonal kremlərdən istifadə edirəm. Su tərkibli. Yəni onlar çox yüngüldür və örtücülüyü də çox deyil və dəridə ziyanı yox. Bax, məncə BB və CC kremlər istifadə eləmsən. Bax, tonal kremin əvəzinə məsələn onlardan da istifadə eləsən, çünki tərkibində yaxşılaşdırıcı effektlər var. Bunu da istifadə edə bilərsən. Bir də ki, gözaltı korreksiyaya mütləq önəm verirəm və indi fikirləşdim ki, evdən çölə çıxarkən bəlkə də heç bir makiyaj vasitəsi mən istifadə eləməsəm də fikir verirəm ki, gözümün altının o qaralarını bağlamaq üçün bəzən gecə-gec yatanda hansısa kölgələri aradan qaldırmaq üçün korrektordan və yaxud da adi kirşandan da istifadə edə bilərəm. Çox maraqlıdır ki, mən hətta gecə makyajında belə çox zaman heç bir gözaltı korrektoruna istifadə etmirəm. Bilmirəm, bəlkə də bunu istifadə etməmişəm, ehtiyac duymamışam, amma çox doğru qeydirsən ki, gözaltı korrektoru istifadə etmək makyaja çox böyük bir effekt verir. Mən də bundan sonra istifadə eləməyə çalışacağam. Tonal kremi bəs gözünün altına vurursan, yoxsa necə? Hə. Amma çox az miqdarda vururam və daha çox çalışıram onu kirşanın. Kirşanla bağlamaq. Mən də ən çox elə korreksiya elədiyim kirşanla rahat bağlamaq olur. Amma bir də axır vaxtlar deməli kosmetoloqlardan görürəm ki, işıq doğusu, gözaltı işıq doğusu deyilən bir prosedur var və bütün xanımlar demək olar yerinə yetirirlər. Deməli qrimdə əgər xanımın yaxşı olmasını göstərmək istəyirsənsə, mütləq onun gözünün altını qaraltmalısan və deməli kölgə verməlisən ki, bu effekt hardasa 10-15 yaş xanımı qoca göstərir. Yox, biz sizi qoca göstərmək istəmirik, əziz tamaşaçılar, əlbəttə. Elə ona görə də yaxşı olar ki, gəlin makyajlardan danışaq, zəngin makyaj ümumiyyətlə nədir, ona baxaq və bizimlə bərabər elə siz də makyaj sirlərini öyrənin. Təbii ki, hər zaman təravətli və gözəl qalın. Hər zaman eyni şəkildə makyaj etmək darıxdırıcı görünür. Sanki özümüzü təkrarlamış oluruq. İlk fürsətdə üz cizgilərinizi vurğulayın və makyaj stilinizə bir az əyləncə qatın. Makyajı zənginləşdirməyin ən gözəl yollarından biri də göz makyajına parıltı əlavə etməkdir. Simli liner istifadə edə ya da baş barmağınızı zərli göz kölgəsinə batırıb, daha sonra gözlərinizə çəkə bilərsiniz. Makyaj stilini zənginləşdirmək və stil sahibi makyajını tətbiq etmək istəyirsinizsə, metal rəngli göz kölgəsi ilə dumanlı göz makyajını mütləq yoxlamalısınız. Ya da fırçanı metal göz kölgəsinə batırıb, kiprik diblərindən göz qabaqlarına qədər çəkin. Gözləri daha mənalı göstərmək üçün kiprik diblərinə qələm də çəkə bilərsiniz. Dodaqlarınızın öz rəngini vurğulayın. Dodaq rəngindən 1-2 ton tünd dodaq parıldıcısı ya da qatı dodaq boyasından istifadə edərək dodaqlarda təbii və cazibədar görünüş yaradın. Pişik gözü makyajı hələ uzun zaman populyar olmağa davam edəcək. Bu səbəbdən makyaj çantanızdakı göz qələmini linerlə əvəz edin. Başlanğıcda bu makyajı çəkməyə çətinlik çəksəniz də, gözlərinizi nə qədər gözəl göstərdiyini hiss etdikdən sonra heç vaxt vaz keçə bilməyəcəksiniz. Liner fırçası ilə kiprik diblərindən bir xətt çəkin və kipriyin bitdiyi yerdən qaşa doğru qaldırın. Göz qapağının 3 hissəsinə ağ qələm çəkin.
Bu üsul gözlərinizi ortaya çıxardacaq və olduğundan böyük görünməsini təmin edəcək. Suya davamlı ağ göz qələmi istifadə edərək alt göz qapağının iç hissəsinə bir neçə dəfə çəkin. Ağ rəngin özünü yaxşıca bəlli etdiyindən əmin olun. Kölgəli dodaq makyajı adi pomada görünüşünə qarşı yaxşı alternativ yaradır. Bunun üçün arzuladığınız rəngi birləşdirərək kölgəli dodaq makyajı çəkin. Dodaqların orta və iç hissəsini daha açıq, kənarları isə tünd rənglərə boyaya bilərsiniz. Paltarlarda neon rəngləri işləməkdən çəkinməsəniz də, üzünüzdə bunu həyata keçirmək üçün zaman ehtiyac duya bilərsiniz. Əlvan makyaj etmək üçün düzgün rəngləri seçməli və az-az istifadə etməlisiniz. Neon rəngli layneri gözünüzün alt və ya da üst kiprilərinizə çəkə bilərsiniz. Bugünkü bəzən düzən məsləhətlərimizlə əminəm ki, makyajınız daha gözəl və qeyri-adi görsənəcək. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiz. Özünə bax rubrikasına keçid alırıq. Özünə baxda bu dəfə hamiləliklə bağlı məsələlərə toxunmuşam. Mən düşünürəm ki, bizi izləyən xanımların içərisində doğrudan da məhz bu mövzuya müraciət edənlər çoxdur. Ona görə də məhz hamiləlikdə saç boyalarından danışacağam. Sən demə hamiləlikdə saç boyası istifadə eləmək olar, amma həmin boya istifadə olunan yerdə hamilə xanım nə su içməlidir, nə də yemək yeməlidir ki, kimyəvi məhsullarla özünü zərərləməsin. Aha, deməli, saç dərisi vasitəsilə yox, məhz su və qida vasitəsilə keçirmiş. Amma mən düzdür, təbii ki, hamilə xanımların çox diqqətli olmasını tərəfdarıyam. Ümumiyyətlə, əgər bir körpə böyüdürsünüzsə, yəni dünyaya bir uşaq gətirməyə hazırlaşırsınızsa, qısa müddət ərzində ola bilər ki, gözəllik vasitələrindən bir qədər əl çəkmək məncə mümkündür. Heç olmasa qısa müddət ərzində, ən azı 3 ayı, belə deyək, özümüzün o gözəlliyimizi, saçlarımızın gözəlliyini bir kənara qoymaq olar. Çünki sağlam körpə dünyaya gətirmək məncə bütün gözəllikləri yəni, kənara qoymağa dəyər və belə olmalıdır, düşünürəm. Amma mən o qədər də biraz məsul, yəni digər gözəllik vasitələrinə yox, məhz hamiləlikdə qidalanma və yaxud da hər hansı lazım olan preparatların içilməsi filan, ümumiyyətlə, mən preparatların qəbulunda, müalicədə çox həddindən artıq tənbəl və məsuliyyətsiz adamam. Yəni, buna görə də ətrafındakilər hər zaman məndən şikayətlənir. Hər hansı ağrıyırsa, çox cüzi bir miqdarda düzəlibsə, artıq ağrımırsa, bütün preparatları kənara qoyuram, artıq özünü sağalmış hesab edirəm. Mən də heç dərmanla aram yoxdur. Haramsa ağrıyırsa, lap pis, yəni həddə çatmalıyam ki, hansısa dərman istifadə edəyim və bunu düzgün hesab eləmirəm. Fikirəşəm ki, yəni, hesab eləmirəm, ağrıya bədən hamilələr üçün bunu düzgün hesab eləmirəm. Əgər sizin üçün hər hansı bir preparatlar yazılıbsa, əgər sizə doğrudan da saç boyasından istifadə etmək tövsiyə olunmursa və yaxud da hər hansı prosedurlardan keçməyiniz məsləhət deyilsə, məncə bunu etməyin. Amma və lakin siz fol turşusundan mütləq istifadə eləməlisiniz hamiləlik vaxtında, bax bunu unutmasın xanımlar. Bir də sən deyirsən ki, bax məsələn, biz gözəlliyimizdən ola bilərik hamiləlik vaxtında, məsələn, saçlarla bağlı. Mənə elə gəlir ki, xüsusən də oğlan uşağına hamilə olan xanımlarda hormonlarla əlaqədar saçları daha gözəl olur. Saçların, yəni mənim ömrümün həmin dönəmində saçlarım heç vaxt olmadığı qədər tez uzanırdı, o heç vaxt olmadığı qədər yaxşı parıldayırdı və heç vaxt olmadığı qədər qalınlaşmışdı. Mən səndən çox razıyam Aytən, çünki məndə saçlarım həddindən artıq çox gözəldir və çox sürətli uzanırdı. Çox, yəni heç vaxt olmadığı qədər mənim saçlarımın yaxşı vəziyyətinə ancaq o dönəmdə rast gəlmişdim. Ondan sonra artıq boyalar, xarici müdaxilələr saçlarımı bərbat gününə qoya bildi. Belə, gəlin birlikdə özünə bax rubrikasını izləyək və hamilə xanımlara saç boyalarının nə qədər zərər vurduğuna birlikdə baxaq.
Sağlam hamiləlik keçirmək üçün hamiləliyin ilk aylarında bəzi məsləhətlərə, hətta qadağalara əməl etmək vacibdir. Gözəlləşmək üçün edilən saç rəngləmə, saç düzləşdirmə, saç rənginə açdırmaq və s. hamiləlik üçün təhlükəlidir. Səbəb isə saç boyalarının tərkibindəki kimyəvi maddələrdir. Hamiləliyin ilk 3 ayında saç boyamaq, açdırmaq, düzləşdirmək olmaz. Saç boyalarının tərkibindəki amonyak boyanın bir qismini buxarlandırır və bu buxarın nəfəs alarkən udulması böyüməkdə olan uşaq üçün ciddi təhlükəyə səbəb olur. Həmçinin saç boyasının bir qismi saç dərisi tərəfindən əmilir. Buna görə hamiləlik zamanı qısa müddətli boyamalar və riflilər təhlükəsiz hesab edilir. Saç düzləşdirilməsi zamanı da istifadə edilən kimyəvi maddələrin qoxusunun udulması təhlükəli olduğu üçün bunlardan uzaq durmaq vacibdir. Saçlarınızı boyamaq üçün ən yaxşı vasitə xınadır. Yox, əgər bütün bunlardan sonra yenə saçınızı rəngləmək istəyirsinizsə, sizin üçün bəzi tövsiyələr veririk. Saçlarınızı rənglədikdən sonra salonda çox gözləməyin. Saç boyasını saçınızdan çox saxlamayın. Sonra saçlarınızı yaxşıca duruluyun. Saç rəngləyərkən əlcəklərdən istifadə edilməlidir. Qaş və kirpiklərə kimyəvi tərkibli boyalardan istifadə etməyin. Həssas və allergiyası olan insanlar müxtəlif allergik test etməlidir. Gözəllik salonunda çalışan hamilə qadınlar da kimyəvi maddələrdən istifadəyə diqqət yetirməlidir. Qoruyucu geyim əlcəklərdən istifadə edilməlidir. Boya qoyulan yerin yaxşı havalandırılması və burada yemək, həmçinin içki qəbul edilməməsinə diqqət göstərilməsi vacibdir. Maqazin dünyası hamı üçün maraqlıdır, hamı maqazin xəbərlərini izləməyə çalışır. Amma var belə kütlə ki, məhz onlara mədəniyyət xəbərləri daha maraqlıdır. Demək olar ki, bütün saytların tərkibində məhz mədəniyyət xəbərləri də olur. Elə bizim sizə təqdim elədiyimiz Art Plus da məhz mədəniyyət xəbərlərini sevənlər üçündür. Yeni teatr əlaqələrinin qurulması və sənət teatr təcrübəsinin mübadiləsi məqsədi ilə Abdullah Şah Qadın Azərbaycan Dövlət Kukla Teatrı növbəti beynəlxalq teatr festivalında iştirak edəcək. Bu dəfə kuklaçılar Azərbaycan teatrı 2009-2019-cu illərdə dövlət proqramının icrası və teatrın beynəlxalq əlaqələrinin möhkəmləndirilməsi məqsədi ilə Rusiya Federasiyasının Həştərxan vilayətində keçiriləcək Kaspiski Berik, Xəzərin Sahili adlı 6-cı beynəlxalq teatr festivalına qatılacaq. 22-24 sentyabr tarixlərində baş tutacaq səfər Mədəniyyət Nazirliyinin dəstəyi ilə reallaşacaq. Teatr tədbirində ölkəmizin teatrın baş direktoru, əməkdar mədəniyyət işçisi Rəşad Əhmədzadənin rəhbərliyi ilə bədii və aktyor heyətindən ibarət qrup təmsil edəcək. Teatr təmsilçilərimiz Xəzəryan ölkələrin kukla teatrlarının festivalda repertuarının yeni nümunəsi olan 3 cəsur tamaşası ilə çıxış edəcəklər. Mir Mehdi Seyidzadənin Cırtdan mənzum piyesinin motivləri əsasında Rəhman Əlizadənin səhnələşdirdiyi tamaşanın quruluşçu rejissoru və rus dilinə tərcümə edəni Qurban Məsimov, quruluşçu rəssamı Rəvanə Yaqubova, bəstəkarı Oktay Zülfüqarovdur. Tamaşada rolları Rauf Babayev, Afət Ağayeva, Lina Məmmədova, Elmir Hüseynova, Adil Dəmirov və başqaları ifa edirlər. Onu da qeyd edək ki, festival Rusiya Federasiyası Mədəniyyət Nazirliyi, Rusiya Teatr Xadimləri İttifaqı və Həştərxan Vilayət Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə keçirilir. Festivalda bu dəfə ölkəmizlə yanaşı Rusiyanın müxtəlif kukla teatrları, eləcə də Qazaxıstan, Dağıstan və Donetskin müxtəlif kollektivləri iştirak edəcəklər. Fransanın Trio Initiatives caz qrupu Bakıda konsert proqramı ilə çıxış edəcək. Konsert Azərbaycan paytaxtında keçiriləcək Beynəlxalq Caz Festivalı çərçivəsində baş tutacaq. Qrup oktyabrda Rotunda Caz Klub adlı səhnəyə çıxacaq. Trio Initiatives qrupu Jean-Christophe Cholet,
Gildas Boklan və Simon Berniedədən ibarətdir. Qrup yazılı və improvizəli əsərlər səsləndirəcək. Azərbaycanı Belarusun paytaxtı Minskdə keçiriləcək Junior Eurovision 2018 beynəlxalq mahnı müsabiqəsində prezident təqaüdçüsü Fidan Hüseynova təmsil edəcək. Bu barədə İctimai Televiziya və Radio Yayımları şirkətində Junior Eurovision 2018 mahnı müsabiqəsi ilə bağlı keçirilən mətbuat konfransında məlumat verilib. Tədbirdə İctimai Televiziya və Radio Yayımları şirkəti mərkəzi aparatının rəhbəri Faiq Qürbətov, İTV-nin musiqi, bədii və xüsusi layihələr departamentinin rəhbəri Leyla Quliyeva iştirak ediblər. Leyla Quliyeva bildirib ki, Fidan Hüseynova Fransalı müğənni Lara Fabianın konsertində səhnəyə çıxaraq mahnı ifa etməsi ilə yadda qalıb. Onun həmçinin Elnur Hüseynovla dueti var. Fidanın ifa edəcəyi mahnı hələlik məlum deyil. Yarışmanın qaydalarına əsasən mahnı ifaçının iştirakı ilə yazılacaq. Azərbaycan istedadlar ölkəsidir. Niyə də bizim uşaqlarımız haqqında dünyada məlumat olmasın? Əgər belə bir imkanımız varsa, niyə də bundan yararlanmayaq? Bu, bizim istedadlı uşaqlar üçün böyük bir stimuldur, deyə Leyla vurğulayıb. Qeyd edək ki, Fidan Hüseynova 2005-ci ildə anadan olub. O, 2017-ci ildə Tsten Art Baku Beynəlxalq İncəsənət Festivalında iştirak edərək 9-12 yaş arası uşaqlar arasında vokal ifaçılığı üzrə birinci yer qazanıb. Bundan başqa San Remo Junior Festivalında iştirak edərək 3-cü yerə layiq görülüb. 2016-cı ildə Prezident İlham Əliyevin sərəncamı ilə Fidan Hüseynovanın adı Azərbaycanın gənc istedadlarının qırmızı kitabına salınıb və Prezident təqaüdünə layiq görülüb. Və gəlib çatdı, gəzməyi, səyahət eləməyi sevənlərin ən sevdiyi bölüm olan virtual tura. Biz bugün virtual turda hara səyahət eləyəcəyik? Aytən, əlbəttə Taylanda. Bugün biz Taylanda səyahət eləyəcəyik. Tayland ümumiyyətlə haqqında məlumatım var, Aytən. Ümumiyyətlə, getmək istədiyin yerlər içərisindədir. Mənim bu yaxınlarda yaxın bir dostum, hansı ki, mən onu Facebookda izləyirəm, Taylanddaydı və hər gün mən onun şəkillərinə baxırdım və doğrudan mən heç Taylandı bu qədər düşünməzdim. Fikirləşirdim ki, heç yəni gözəl hesab eləmirdim oranı. Amma o qədər gözəl imiş ki, çox bəyəndim. Və xüsusən də orada heyvanlarla bağlı şəkilləri çəkdirirdi. Məsələn, bizim heç görməyə ağlımıza gətirmədiyimiz maraqlı heyvanlarla, fillərdən gözəl şəkilləri var, paylaşımlar edir, şəlalələrə gedir və mən də onun şəkillərinə hər dəfə sadəcə heyranlıqla baxıram. Bax, Tayland deyəndə nədənsə hər dəfə mənim ağlıma timsah gəlir. Əslində elə dünyanın ən böyük timsah fermasına görə Guinness-in rekordlar kitabına düşüb Tayland. Ondan əlavə dünyanın ən hündür oteli də burada yerləşir, ən yaxşı restoran, ən böyük restoranı da Taylandda yerləşir və ən əsası dünyanın ən böyük qızıldan olan Budda heykəli də sən demə Taylandda yerləşirmiş. Əslində ən çox onu görmək istəyərdim. Bax, o qızıldan olan Budda heykəli necə olur, maraqlıdır. Görsən, ən böyük restoran. Günəşin altında parıldayır o qızıl yəqin ki. Və hər şey fikri ən böyük restoran oradadır, ən böyük timsahlar oradadır. Hündür otel oradadır. Hündür otel oradadır. Çox maraqlıdır əslində. Düşünürəm ki, Taylandı heç olmasa həyatımızda bir dəfə gedib görməyə dəyər. İqlimi də olduqca xoşdur, yəqin ki. Yaxşıdır. Çünki hal-hazırda bizdə havalar necə idisə, elə Taylandda da mən gördüyüm qədərindən hava şəraiti çox yaxşıdır. Onlar hovuzda çimə bilirdilər və dənizə girə bilirdilər. Demək ki, sentyabr ayında, hə? Bəli, sentyabr ayında. Deməli, Tayland, düzdür. Tayland Asiyanın ən müstəqil ölkələrindən hesab olunur. Sən demə, Tayland Tay dilində azad ölkələrin insanları olaraq da tərcümə olunur. Necə maraqlı adı var və hesab olunur ki, deməli, Cənubi Şərqi Asiyanın Avropa ölkələrinin müstəmləkəsi altına düşməyən yeganə ölkəsi hesab olunur Tayland. Taylandda baş insanın ən yaxşı, yəni insanın ən hörmət olunan orqanı hesab olunur və ona görə də Taylandda başa toxunmaq, fərqi yoxdur, hətta körpələrin başına olsun belə, düzgün hal hesab olunmur. Amma buna baxmayaraq, özündən yüksək statuslu olan insanların yanında durmusansa, onda onun başın onun başından hündür görsənməsin deyə gərəkdir ki, biraz başını əyəsən. Amma yenə də Taylandda ayaq bədənin ən çirkli üzvü hesab olunur, ona görə də siz Taylanda getmisinizsə, əgər kiməsə nəyisə göstərmək istəyirsinizsə, onda bax ayaqdan istifadə eləməyin, çünki bu məqsədə uyğun hesab olunmur.
Bu bizim bildiklərimiz idi, sizə çatdırdıq. Gəlin birlikdə virtual turu izləyək və görək Taylandın daha maraqlı hansı özünə məxsuslukları var. Virtual səyahət edəcəyik yenə də. Bu dəfə isə Asiyanın göz bəbəyi Taylandadır səyahətimiz. Ölkələr əslində tarixi və mədəniyyəti ilə özünə cəlb edir insanları. Taylandı gəzmək, görmək və onun mədəniyyəti ilə tanış olmaq üçün bir-birindən maraqlı yerlər və vasitələr var. Məsələn, üzən bazar kimi. Kanalların arasında qurulan qədim Tayland. Dünyadan gələn 100 minlərlə axının üzdüyü şəhər, əllərdə kürəklər, üzən kiçik qayıq dükanlar, ləzzətlə yeyilən tropikal meyvələr və gülən üzlər. Bazarın özəlliyi onun qayıqla gəzilib dolaşılmağındadır. Burada istədiyin tropik meyvənin, tərəvəzin, quru və canlı meyvələrin dadına baxa bilərsiniz. Bu ərazidə kanalların kənarında təkcə dükanlar deyil, həm məktəblər və digər sosial xidmətlər də yer alır. Taylanda gələn daha ürəkli turistləri timsah fermasına da təşrif etdiklərini görəcəksiniz. İnsanların vəhşi heyvanlarla tamaşa hazırlaması əslində onların bu heyvanlara qurban getməsini an məsələsinə çevirir. Lakin yenə də tamaşasına minlərlə insan yığışır. Həyəcan hovuzunda vəhşi heyvanların əsəbləri tarıma çəkilir. Əslində Taylandda vəhşi heyvanların bəslənməsi turist cəlb etmək məqsədindən qaynaqlanır. Taylandın paytaxtı Bangkok şəhəridir. Gəzib-gəzib Taylandın Bangkokuna yetişən səyyahlar Məşhur Qızıl Budda ehramını da ziyarət edirlər. Binanın içərisindəki Budda heykəli tamamilə təmiz qızıldan inşa olunub. 5 tonluq qızıl heykəl dünyanın ən bahalısı hesab olunur. Tarixi isə 700 ildən daha qədimlərə dayanır. Tayland deyiləndə ilk ağla gələn isə ehramlardır. Taylandlılar öldükdən sonra yenidən bu dünyaya gələcəklərinə inanırlar. Bu səbəbdən də ağıllarınca ikinci kəs bu dünyaya daha zəngin, daha yaraşıqlı və sağlam gəlmək üçün az qala ehramlardan çıxmırlar. Bangkokun mərkəzinə təkcə maşın və ya motosiklla deyil, həm də üç təkərli açıq maşınlarla da getmək olar. Taylandda hara gedirsinizsə gedin, tropikal meşələr sizi orada müşayiət edəcək. Hər mövsümdə Taylandda hind qozunu tapmaq olar. Ölkənin həm də maraqlı yaşayış evləri var. Kənd yerlərində yaşayan taylandlılar xeyirli hesab etdikləri üçün xırda balıqları və bulquru günəşin altında qurudub yeyirlər. Paltarları əllərində yuyub günəşin altında qurudurlar. Hər yerdə də məşhur bazarlar var. Bu bazarlardan birini də Siam meydanının yanında tapa bilərsiniz. Taylandda Siam bazarları dillə deyilən yerlərdəndir. Meydanda canlı musiqi və tamaşalar təşkil olunur. Bangkokun məşhur Siam meydanı ilk olaraq Siam pişikləri heykəli ilə ön plana çıxacaq. Bu meydanda dünyanın uşaqlı, böyüklü, hər sakinlə maraqlı olacaq bir əyləncə var. Dünyanın ən uzun və yüksəklikdə yerləşən dəmir yolu xətti də Taylandda yerləşir. Siam meydanı özü də iki mərtəbəlidir. Buralar da xırda ehramlar və onların qarşısında maraqlı inamların beyinləri qurdaladığı inancla qıvrılan insanları görmək mümkündür. Bangkok 10 milyonluq əhaliyə sahibdir. Güney Asiyanın ən çox gəlinən şəhəri. Taylandlılar ona Mələklər şəhəri də deyir. Ən dəbdəbəli və bəzək-düzək şəhəri. Buranı Çinlə də dəyişik sala bilərsiniz. Çin dilində, Çin məhəlləsində və ölkənin əksəriyyətini təşkil edən Çinlilərin əhatəsində. Taylanda gedəcəksəz, Wat Pho ehramını da ziyarət etməyi unutmayın. Chao Phraya çayı 375 km uzunluğunda olub, onun 35 km məhz Bangkokun mərkəzindən keçir. Maraqlı memariyəsi, krallığa aid olan tikililəri, ilk universitet kimi maraqlı faktları, göydələnləri, körpüləri ilə Tayland maraqlı turistlərin yolunu gözləyir.
Bax belə məmməzlərim, bugünkü verilişimizin də sonuna çatdıq. Əgər siz izləyə bilmədinizsə, o zaman təəssüflənməyə dəyməz. Çünki bizim hal-hazırda görürsüz Instagram, Facebook və YouTube səhifəmizi daxil ola bilərsiniz. YouTube səhifəmizə baxmağa nə var yazırsınız və baxmağa nə var yazıb istənilən verilişin nömrəsini yazmaqla siz bizim verilişimizi izləyə biləcəksiniz. Belə, biz gedirik, gələn verilişlərimizdə görüşək. Bu bir saatlik sizin evinizin qonağı mən Aytən və Pərvin idi. Pərvin bugün öz qardirobundan giyinib, amma mənim əynimdə gördüyünüz bu gözəl geyimlərə görə hər dəfə olduğu kimi yenə də Eccentrikə təşəkkürümü bildirirəm. Hal-hazırda elə siz də onların Instagram səhifəsini görürsünüz, fərqli bol geyim çeşidlərini əldə edə bilərsiniz. Biz gedirik ki, növbəti verilişlərlə sizin evinizə qonaq gələk. Sizsə bizi izləməyi və gözləməyi unutmayın. Sağ olun, salamat qalın.